Dövlət Turizm Agentliyi martın 7-sindən etibarən turizm sahəsində layihələrin qrant maliyyələşdirilməsini həyata keçirmək üçün müsabiqə elan edir. Müsabiqənin şərtlərinə əsasən təqdim olunan layihələrin icra müddəti 8 aydan, məbləğinin dəyəri isə 30 min manatdan çox olmamalıdır. Layihədə iştirak etmək istəyənlər tələb edilən sənədləri aprelin 7-sinə də qeyd edilən elektron poçt ünvanına göndərə bilərlər. Məqsədimiz ümumiyyətlə turizm sahəsində sosial xarakterli, əsasən qeyri-kommersiyal məqsədlərə xidmət edəcək qrantların maliyyələşdirilməsi və onların bu sahədə olan boşluqlarla bağlı olan məsələləri aradan qaldırmaqdır. Belə ki, əsas istiqamətlərimiz, mövzularımız agentliyin rəsmi saytında qeyd olunmuşdur. Bu turizm.gov.az saytında ətraflı şəkildə var bu mövzular.